Bugün Avropaya gəlməyin ən asan yollarından birini başa salacağım sizə. Video sona qədər və diqqətli bir şəkildə izləməyiniz sadəcə sizin xeyriniz olacaq. Ürəyinizdən də gəlsə, videonu bəyənsəz, bu mənə ən böyük təşəkkür olar. ESC vasitəsilə gəldiyimiz vaxt buralarda nə edə bilərik? İlk öncə onu deyim ki, bu proyekt bitdikdən sonra və ya bitişinə az qalmış, siz burada tələbə kimi qala bilərsiniz və eyni şəkildə iş tapıb işləyə bilərsiniz. Önəmli olan Avropaya girməkdir, yəni vizanı almaqdır. Bəs gəldiyimiz vaxt orada bizi nələr qarşılayacaq, nələr olacaq və bizim nələrimizi qarşılayacaqlar. Bax, bunun haqqında da bilgi verirəm, diqqətli olun. Sizin samolyot biletinizi, viza rüsumunuzu, burada aylıq kiranızı, aylıq kommunalınızı, elektrik, su, internet hamısını qarşılayacaqlar. Evdə bir əksiklik olduğu vaxt həmən deyəcəksiniz, tamamlayacaqlar. Və sizə də aylıq cibxəşliyi, ekstra da yemək pulu verəcəklər. Bunların ikisi bir yerdə eləyir 300 euro. Məsələn, Fransada bu 450 eurodur. Çünki oranın iqtisadiyyatına, qiymətlərinə uyğun qiymət seçirlər. Bu pul sizə əslində çox-çox yetir. Niyə desəz, kommunal vermirsiniz, kira vermirsiniz, başqa nə istəyirsən? Bir də kart verirlər sizə, şəhərçi kart. Bununla metroya, avtobusa və tramvaya rahat bir şəkildə minə bilirsiniz. Bura gəldiyiniz vaxt, yeni gəldiyiniz vaxt, sizə bank kartı və nömrə də alıb verirlər. Amma nömrənin interneti, paketi yəni sizə aid olacaq. Çox yüksək məbləğlərdə deyil, bunu da unutmayın. Bəs bunu necə başvuru eləyək deyirsiniz, eşidirəm. Bunu da ilərləyən dəqiqələrdə deyəcəm, narahat olmayın. Hansı sayt, hardan, necə olduğunu hamısını başa salacaq. Burada nə işləyəcəksiniz? Burada siz könüllü olacaqsınız, yəni volunteer. Belə deyim sizə, məktəb vaxtlarından yadınıza gəlirsə, prokrant deyirdilər deyəsən, ya da prokrant, belə bir söz var idi. Gəlirdilər, müəllimə kömək edirdilər və ya müəlliməyə, sənədləri dağıtmaqda, nə bilim, imla olanda dəftərləri yığmaqda, jurnalı düzənləməkdə, saatları yazmaqda, yadınıza gəlir də. Belə bir şey olacaqsınız burada. Məsələn deyək, mən nə iş görürəm? Mənim YouTube kanalım olduğu üçün kameram da var və montajı bacarıram. Bunun üçün də mən bura gəldim, burada olan tədbirləri çəkirəm. Çəkib sonra montaj deyirəm. Siz isə, məsələn deyək, eyni tədbirdə bilet dağıda bilərsiniz. Eyni tədbirdə, məsələn, suları düzə bilərsiniz. Eyni tədbirdə qıraqda təhlükəsizlik üçün dayana bilərsiniz. Və ya məktəblərdə free time deyirlər, free time, free time-lar olur. Bu free time-larda uşaqlarla ünsiyyət qura bilərsiniz. Uşaqlarla danışa bilərsiniz, oyunlar oynada bilərsiniz, prezentasiya edə bilərsiniz, öz ölkəniz haqqında danışa bilərsiniz. Gedirsiniz məktəblərə, 8-ci siniflərə, 9-cu siniflərə, 7-ci siniflərə ölkəniz haqqında prezentasiya edirsiniz. Və ya ofisdə oturursunuz, araşdırmalar edirsiniz. Təzə gələn könüllüləri məsəl üçün yerləşdirirsiniz. Yəni bir işin ucundan tutursunuz. Amma unutmayın ki, siz burada işçi deyilsiniz. Siz burada könüllü olursunuz. Boş vaxtlarınız olur, həftənin 5 günü işləyirsiniz və maksimum 6 saat işləyirsiniz. Minimumda 1 saat, 2 saat. Bu sizin proyektdən proyektə dəyişən bir şeydir. Avropada olan bütün ölkələrə gedə bilirsiniz. Çünki vizanız multi viza olur. Baxın, deyəcəksiniz ki, qardaşım, məsələn, bizə pul verirlər də. Pul bizə çatırmı, çatmırmı? Mən Avropanın bir çox ölkəsində olmuşam. Sırf bu pulla. Azərbaycandan mənə pul gəlmir. Bax, Fransaya getmişəm, Almaniyaya getmişəm, Belçikaya getmişəm, Hollandaya getmişəm, İspaniyaya getmişəm, Portuqaliyaya getmişəm, Çexiyaya getmişəm, Avsturiyaya getmişəm, İtaliyaya getmişəm, Slovakiyaya getmişəm. Yəni, getdikcə də gedirsən. Qaldı sizin yeməyinizə, içməyinizə, belə yox, belə çatar. Hətta mən adam tanıyıram ki, burada heç hara getməyib, pulunu yığıb-yığıb Azərbaycana kompüter alıb aparıb, ekstra bilgi istəsəz, altda olan Instagram adresimə yaza bilərsiniz. Başvuru necə elənir? Başa salıram. Asan bir şeydir, çətin bir şey deyil. Bax, mən həyatınızda görüb görə biləcəyiniz hazirə nazir olan insanlardan biriyəm. Nədir? O nədir? Yox, kimdə ona başvuru eləyən zada? Yox, başım buraxalar. Belə qəti olmuyor. Mən sizi çox yaxşı başa düşürəm. Videonun axırlarında biraz motivasiya, biraz dərdləşəcək sizlə. Ümidinizi üzməyin. Baxın, girirsiniz Büro Solidaritet Korpusun səhifəsinə. Oradan Instagramdan hesab açarmış kimi bir hesab açırsınız. Profil şəkli, haqqında qismi var, haqqında qismini yazırsınız, hobiləriniz, filanınız, bəsməniniz, bunları yazırsınız. Sonra Europass səhifəsinə girirsiniz, elektron viza düzəldirsiniz. Viza deyirəmi, üzr istəyirəm. CV düzəldirsiniz. Bu CV vasitəsilə sadəcə volunteer olmaq üçün yox, iş yerlərinə də başvuru eləyə bilərsiniz. Hazır elədikdən sonra götürürsünüz, Euro Solidarity Korpusun səhifəsinə yüklüyürsünüz. Bu qədər. Ondan sonra apply-lar eləyirsiniz. Bəs qardaşım, bunları biz adım-adım nə tər eləyəcəyik, mən sizə deyim. YouTube-da bu haqda milyon dənə video var. Yaza bilərsiniz ki, Europass, Europass CV-si necə düzəldilir? Bir çox video var, izləyə bilərsiniz, addım-addım göstərirlər. Bu arada, hər hansı bir yerə pul ödəmirsiniz, hər hansı bir
bir şəxs sizdən pul istəyə bilməz qətiyyən. Sizə bir şey deyəcəm, bunu bir çox videoya baxmışam, heç kəs bunu deməyib, mən sizə deyəcəm. Və bu mənim analizimdir bu arada. Azərbaycanlıları əsas qəbul edən ölkələrə deyim sizə. İtaliya, Fransa qəbul olanlar var, eşidirəm təbii ki də. İspaniyada qəbul olan var, Portuqaliyada qəbul olan var. Amma yüzdə ehtimalınız, yəni qəbul olmaq ehtimalınız daha yüksək olan ölkələr Polşadır, Latviyadır, Litviyadır, Çexiyadır, biraz da Slovakiyadır. Almaniyada gedən var təbii ki də, qəbul olan var. Amma digərlərinə nisbətən daha çox Polşa. Başvuru etdiyiniz vaxt sizlə əlaqəyə maillə keçirlər. Maillər sizə tez-tez baxır. Bəs yaxşı, sən necə hazırlaşdın, sən necə başvuru elədin, bu haqda bilgi verir. Bax, mən qəbul olmuşdum, vizamı almışdım, biletimi almışdım. Heydər Əliyev havalimanında mən Hindistanlıya Do you have a lighter deyə bilmədim. Çünki ingiliscəm yox idi. Amma bu o demək deyil ki, mən intervyuya hazırlaşmadım. Adımı, soyadımı, hobbilərimi, YouTube kanalımın olduğunu, açıq fikirli bir insan olduğumu, yeni yerlər kəşf eləmək istədiyimi bunların hamısını intervyuda əzbər bir şəkildə dedim. Hələ də ağlımdadır. Through this project, I think that I will have a chance to try to experience my area of interest. I am sure I will be beneficial. Bunu təklikdə mənasını bilmirəm. Amma genel olaraq belə bir şey işlətdim ki, bu proyektdə köməkçi ola biləcəyimizə, sizə köməkçi ola biləcəyimi əminəm. Bu proyektdə mənə şans verməyinizi istəyirəm. Bu proyektdə özümü inkişaf elətdirəcəm. Bla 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 bla. Siz də eyni şəkildə pozitiv olmalısınız. Qara qaşınıza qara görə sizi qəbul eləmirlər. Çaşdım ha. Qara gözünüzə görə. Qara qaşınıza qara gözünüzə görə sizi qəbul eləmirlər. Başa düşdünüz? Sizin orada önəmli olan pozitiv olmağınızdır. Məsələn, intervyudasınız. Hello, sorry, I am excited. Yəni mən həyəcanlıyam, bunu deyə bilərsiniz. Və mən bu arada yanımda bir dənə adamı oturtmuşdum, müəlliməni oturtmuşdum, ingilis dili bilən müəlliməni və onun vasitəsilə danışdıq. Mənim başvurumdan 10 gün sonra bu arada mənə qəbul şey gəldi. Onlar gec baxa bilərlər başvurulara. Qəbul gəldi, intervyunu elədik. Sizə isə bir aya gələ bilər, 5 günə gələ bilər. Sizə ilk qəbulunuzdan yox da gələ bilər. Bunu heç bir zaman pisinizə qəbul eləməyin. Baxın, Fransanı iftal elədim, Fransaya getmədim. Çünki Fransanın balaca bir kəndindən qəbul almışdım. Həftədə bir dəfə maşından market aparırdılar və çox uzaq bir nöqtə idi. Ona görə getmədim. Sizin radikal olmamağınızı istəyirlər. Məsələn, dinə sahib ola bilərsiniz, dindar insan ola bilərsiniz, amma radikal olmamalısınız. Bunu çevrənizə yansıtmamalısınız. Və ya cinsəl yönəliminiz fərqli ola bilər, amma bunu ətrafa yansıtmamalısınız. Və ya nə bilim, fanatik futbol sevəni ola bilərsiniz. Bəlkə elə Polşa ilə Azərbaycan oynayan sən orada problem çıxardacaqsan. Çox böyük məsuliyyət alıb sizi bura gətirirlər. Bax, bunu da unutmayın. Olduğunuz vəziyyəti inanılmaz dərəcədə başa düşürəm. O çətinliklərinizi hiss eləyirəm. Bir gəncin Azərbaycanda nələr yaşaya biləcəyini az çox bilirəm. Çünki mən, bax, açıq olacağım sizə, 2 il əvvəl həyatıma son vermək istəyirdim. Amma bir şeyin fərqinə vardım ki, həyatda hər şey bitdiyi vaxt, ya da bitdiyini zənn elədiyiniz vaxt, baxın, tam o zamanlar qapılar açılmağa başlayır. Bu totoşumuzun üstündə oturub, ya heç nədə əmələ gəlmir demək də yaraşmır bizə. Heç bir şey eləmirsən, evdə internetdən, kompüterdən başvurular verirsən. Kömək eləməyə çalışıram. Nə zəhmət çəkirəm, nə əziyyət çəkirəm. Sadəcə və sadəcə videonu bəyənməyiniz bəs. Bu arada mən dünyanı gəzirəm. Qitədən sonra da, yəni Avropadan sonra da istəyim odur ki, ya Afrika, ya da Hindistan tərəfləri, yəni Asiya tərəflərə keçəm. Yəni demək istədiyim odur ki, heç kim inanmır sizə, heç kim qulaq asmır sizə. Hədəflərinizi, xəyallarınızı dediyiniz vaxt, hə, yaxşı, okey deyirlər. Mən Amsterdamda olacam deyəndə, mən Barcelonada olacam deyəndə, mən Parisdə olacam deyəndə mənə gülürdülər. Amma bu da özünə işi tapmır deyirdilər. Amma mən bu gün buradayam. Siz də bunu eləyə bilərsiniz. Qaqaş, qalxın yerinizdən, eləyin bunu. Üfqünüzü genişlədin. Sizi yargılayırlar, sıxırlar, bilirəm, xanımlar məsələn. Yox, tək başına gedə bilməzsən, tək başına gələn neçə-neçə xanım var. İnstagramla, bəylər, xanımlar, fərq yoxdur, yazın mənə. O xanımlara yönləndirim, xanımlar sizi ki. O xanımlar sizə başa salsın ki, buranın necə güvənilir olduğunu. Mən Azərbaycanlıyam, mənə sizdən başqa heç kim kömək eləməyəcək. Sizə də məndən başqa, bizə də bizdən başqa. Nə fransız, nə italyan gəlib bizə heç bir köməklik eləməyəcək. Mənə mənimki kömək eləyəcək. İnşallah, əmin Əminəm ki, qəbul da olasınız. Qəbul olanlar xahiş eləm, Instagram adresindən yazsınlar. Heç kim sizdən pul istəyə bilməz. İnanılmaz dərəcədə buna qarşıdır bu proqram. Sizə heç kim inanmayacaq sizdən başqa. Ataların bir sözü var, insanın özü özünə elədiyini el də yığılsa eləyə bilməz. Bu həm yaxşı mənadadır, həm pis mənadadır. Bir azərbaycanlı kimi də dəstək olmağa, kömək olmağa hər zaman hazıram. Başvurularınızı eləyin, gecikdirməyin.